Bismillahirrahmanirrahim. Mən də ilk öncə həm Gürcüstan müsəlmanlarını, həm dünya müsəlmanlarını, Gürcüstan müsəlmanlar idarəsinin rəhbərlər adından və öz adımdan təbrik edirəm. 11 ayın sultanı olan Ramazan-ı Kərim həm rəhmət, həm məğfirət, həm bərəkət aydı. Bizim ölkəmizə və bütün dünyamıza əmin amanlıq, bərəkət gətirsin. Təbii ki, 11 ayın sultanı olan Ramazan, necə ki Allah Teala Quran-ı Kerimdə buyurur, bizdən, yəni İslamın öncəki dinlərə fərz buyurulduğu kimi, İslam, yəni müsəlmanlara da fərz buyurulmuşdu. Allahın fərzi olduğu üçün hər bir müsəlmanam deyən şəxsin bunu tutma məcburiyyətindədir. Çünki İslamın 5 şərtindən biri oruçdur və tutduqları orucu sırf Allah rızası üçün tutmalılar. Hər şey niyyətə bağlıdır. Niyyəti sırf Allahın əmri olduğu üçün olmalıdır. Çünki bəzən insanlar Ramazanı gözləyir ki, ya məddəsində hansısa bir müalicə aparmaq üçün və yaxud da hansısa bir pəhriz saxlamaq üçün belə bir niyyətlə tutulan oruc oruc kimi, yəni Allah dərgahında Ramazan orucunu olaraq qəbul olunmadığı üçün belə bir niyyətlərlə yox, sadəcə sırf Allahın bəndələrinə buyurduğu bir ay Ramazan orucu, fərz orucu tutmağa niyyət eləmələri daha gözəldir. Ramazan ayında digər aylardan təbii ki fərqi çoxdur. Çünki Ramazan-ı Kərimdə hansı ki bütün il boyu olmayan, edilməyən ibadətlər var. Bu ibadətlərdən də birisi təravih namazıdır. Ramazan-ı Kərimdə əgər bir müsəlman hər hansı bir günahı eləyərsə, deməli bu özünün və nəfsinin tərəfindən olan günahdır. Çünki Allah Teala Ramazan-ı Kərimdə şeytanları zəncirə vurar və rəhmət qapılarını açar. Onun üçün əgər bir müsəlman hər hansı bir günahı eləmiş olarsa da bu artıq şeytan lənətullahdan deyil, özünün və nəfsinin əsarətinə düşmüş olur. Və mən bir daha bütün dünya müsəlmanlarını Ramazan gəlişi ilə, Ramazan-ı Kərim münasibəti ilə təbrik edirəm. Onlara uca Rəbbimizdən səbir diləyirəm və neçə belə Ramazanlara çatmalarını uca Rəbbimizdən bütün müsəlmanlara, bütün dünyamıza arzu edirəm. La ilahe illallah Muhammedun Rasulullah aleyhi salatullah ve alihi vel ahibbah.